soğuyla bıçağı. Bir ayak saatleri karmonla sevgili oktur. Ben sizden çok aşığım. Fariz Mehdiyev takdim eder. Baş saatleri. Zamanı elimize ara versen. Sinemizde şerik olup bu dağlara baş sarıp edin. Hazin hazin nağma deyin, kulaklara baş sarıp edin. Dindirirsen kahrına bak, küstürürsen mehrine bak. O dələr sehrinə bak, ocaqlara baş sarıp edin. Kah çılgındı, kah ürkəkdi, təmiz vicdan düz ürəkdi. Ay xalədin, gədə bəydə düz görəkdi, qonaqlara baş sarıp edin. Ramiz gəlib etsəsa, istər sənə dastan yazar. Hə, qurban olun, kendi sasa, parmaqlara baş sarıp edin. Parmaqlara baş sarıp edin, əz qozu rabizmanın. Sınav, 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 sınav.
Arız Mehdiyev kanalına abone olmayı unutmayın.